Sumqayıt şəhərində yerləşən Usta şirkətində zəhərlənmə hadisəsi baş verib. Şirkətin 13 nəfər işçisində baş gicəllənməsi, ürək bulanması halları qeydə alınıb. Səhiyyə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata əsasən 13 nəfər özəl tibb müəssisələrindən birinə müraciət edib. Çünki onların çalışdıqları şirkətin həmin özəl tibb müəssisəsi ilə müqaviləsi var. O özəl tibb müəssisəsi onlara lazımi tibbi yardım göstərdikdən sonra 10 nəfəri ambulator müalicəyə buraxıblar, 3 nəfəri isə kliniki tibbi mərkəzin toksikologiya şöbəsinə göndəriblər. Bir neçə dəqiqə bundan əvvəl biz toksikologiya şöbəsi ilə əlaqə saxladıq və oradan bizə məlumat verdilər ki, 3 nəfər qəbul olunub, vəziyyətləri orta ağırdır, amma çox güman ki, axşam saatları üçün onlara da lazımi yardım göstərilib evlərinə buraxılacaqlar. Faktla bağlı araşdırma aparılır.